qardaş Türkiyədə gedən prosesləri diqqətlə izləyirəm. Oradan misal gətirirəm ona görə ki, ümid edirəm ki, oranı siz də izləyirsiniz. Başqa, Estoniyadan danışacağıq uzaqdı. Avropadan danışacağıq, apponentlərimiz çıxıb deyəcək ki, yox, onlar inkişaf etmiş ölkələrdir və s. və ilaxır. Az çox bizimlə yaxın müqayisə oluna bilən ölkədir, qardaş Türkiyə. İndi minimum əmək haqqı bilirsiniz, neçə gəlib çatdım? 775 manat pulları dəyişəndə, məzənnə ilə bizim 775 manata uyğundur 8500 Türk lirəsi. Amma baxın Türkiyənin televiziyalarına. Bütün günü insanlar sosial məşəqqətlərindən danışırlar. Yoxsulluqla mübarizədən danışırlar. Haqlarını tələb edirlər hakimiyyətdən. Azərbaycanda 300 manat minimum əmək haqqı, orada 775 manat. Azərbaycanların amma səsi çıxmır. Xüsusilə Türkiyədə qarşıdan iyun ayında seçkilər gözləndir deyə hal-hazırda çox maraqlı bir proses var. Bunu sizə mütləq danışmaq istəyirəm. Hər gün orada xalqın müəyyən təbəqələrinə yönəlmiş hansısa qərarlar qəbul edir hökumət. Rəcəb Tayyip Erdoğan hökuməti demək olar ki, xalqın ən müxtəlif təbəqələrinə ciddi jestlər edir. Minimum əmək haqqı artırılır, pensiyalar indeksasiya edilir, kəndçilərə satılan deməli mazut, başqa gübrələr, başqa məhsulların az da olsa qiyməti aşağı salınır, çalışırlar ki, enerji qiymətlərinin də nisbətən aşağı salsınlar, onu dünya bazarından alırlar, çox sala bilmirlər, amma yenə də çalışırlar bundan ötürü. Hətta 65 yaşa çatmamış insanların da vaxtından əvvəl pensiya alması üçün qanunları dəyişirlər, 2 milyondan artıq adam bundan bəhrələnir və çox sayılı belə sosial güzəşlər edilir. Demək olar ki, hər gün olmasa da bir neçə gündən bir Türkiyədə hansısa bir sosial qrup öz vəziyyətinin yaxşılaşması haqqında hökumətdən qərarlar görür. Niyə görə bu baş verir, əzizim vətəndaşlar? Çünki orada seçki var. Bəli, orada da bizi məyus edən hadisələr baş verir. İstanbulun meri İmamoğlunun həbsi kimi qərarlar çıxır və biz məyus oluruq. Amma Türkiyədə hakimiyyətin mənbəyi hələ də seçki qutusudur. Hələ də Türk xalqıdır hakimiyyətin mənbəyi. Orada kimin prezident, kimin parlamentə seçilməsini Türk xalqı müəyyənləşdirir. Və Türkiyə müxalifəti, hökuməti sıxışdırır, tələb eləyir həmin o bütün o sosial güzəşləri, həmin o əzilən insanların haqqını tələb eləyir, hökumət də onları təmin edir. Müxalifəti qabaqlamağa çalışır. Nə baş verir? Bu rəqabətdən xalq udur. Güclü müxalifət var, onun mətbuata çıxışı var, onun meydanlara çıxışı var, onun parlamentdə söz demək imkanı var, o xalqın haqqını tələb eləyir və hökumət də xalqı o müxalifətə itirməməkdən ötürü, müxalifətə xalqın hamılıqla üst tutmaması üçün istəsə də, istəməsə də bütün o sosial tələbləri təmin edir. Bunu nəyə görə danışıram, əziz həmvətənlər? Hələ də bu qədər əziyyəti yaşayan insanların bir çoxsu hələ də fərqində deyil ki, bu qədər haqsızlıq, yoxsulluq, işsizlik, məhrumiyyətlər ona görə yaşanır ki, sizin tərəfinizdən ölkədə azadlıqlar yoxdur. Ölkədə müxalifətin fəaliyyətində normal imkanlar yoxdur. Əgər mən bu danışdıqlarımı gedib parlamentdə danışa bilsəydim, əgər dövlət televiziyasında bu danışdıqlarımı danışa bilsəydim, milyonlarla insana bu fikirlərimi çatdıra bilsəydim, eləcə də başqaları, digər müxalifətçilər, hökumət məcbur olardı nələrsə eləməyə. Bax, ona görə də əziz həmvətənlər, siz bilməlisiniz ki, hüquqların məhdudlaşdırılması, müxalifətin əzilməsi, bugün o siyasi partiyalar haqqında qəbul edilməsi nəzərdə tutulan o mürtəcə siyasi partiyalar haqqında qanun, medianın əzilməsi, vətəndaş cəmiyyətinin əzilməsi, sərbəst toplaşmaq azadlığının əzilməsi son nəticədə sizin əzilməyinizdir. Sizin sözünüzü deyən olmasın, sizin haqqınızı tələb eləyən olmasın, o milyardlarda sizin payınızı hökumətdən tələb eləyən olmasın. Bax, bu əsas səbəbdir ki, Türkiyədə olduğu kimi Azərbaycanda həmin o sosial proqramlar həyata keçirilmir. Bu qədər pul var, təkrarlamaq istəmirəm. Hər yer milyardlarla doludur, amma sizə vermirlər. Sizə açıq deyirlər ki, pulumuz var, sizə vermirik. Nəyə görə? Çünki siz haqqınızı tələb eləyə bilmirsiniz. Çünki İlham Əliyev hesab eləmir ki, onun hakimiyyəti sizin seçiminizdən asıldı. O hesab eləyir ki, bizim hamımız borçluyuq ona itaat eləməyə. O hesab eləyir ki, bizim borcumuz var hər zaman gəlib ona səs verməyə. Səs verməsək nə edəcəyik ki? Seçkini saxtalaşdırıcılığına əmindir. Ona görə bizi saymır bu hökumət.
Ona göre bu məhrumiyyətleri biz yaşayırıq. Ve ikinci səbəb. Bir halda ki, misalı Türkiye'den çektim. Devam edeyim. Həmin Türkiye'de bütün bu təbəqələr o pensiya alanda, o deməli pensiya yaşına etiraz eləyəndə, minimum əmək haqqı alanda, işsizdə, bütün təbəqələr hamısı təşkilatlanıblar. Hamısının özünün dərnəkləri var. Həmkarlar təşkilatları var. Müxalifətdən əlavə özləri meydana çıxırlar. Bəli, bəli, özləri çıxırlar pensiya tələb edirlər. Çıxırlar müavinət tələb edirlər. Çıxırlar minimum əmək haqqının artırılmasını tələb edirlər. Çıxırlar işsizlik müavinətinin artmasını tələb edirlər. Siz heç alırsınız mı işsizlik müavinəti? Neçə milyon insan var Azərbaycanda işi olmayan? Onlar alırlar mı işsizlik müavinəti? Heç bizdə o vərdiş də yoxdur. Heç sizin çoxunuz gedib işsiz kimi qeydiyyata da düşmürsünüz. O haqqı da biz tələb eləmirik. Ona görə əziz həmvətənlər bilməliyik ki, 2022-ci ildə yaşadığımız bu ağır sosial-iqtisadi çətinliklərin səbəblərinin bir hissəsi də bizi ilə bağlıdır. Hökumətlə, hakimiyyətlə məsələ aydındır. Onlar Azərbaycan xalqını saymırlar, Azərbaycan xalqına özlərini borçlu bilmirlər, sizin dərdinizə şərik deyirlər, acımasızcasına yoxsulluğunuzu müşahidə edirlər, müşahidə edirlər. Amma biz özümüz özümüzə heç olmasa ədalətsizlik eləməyək. Özümüz özümüzə heç olmasa haqsızlıq eləməyək. Biz millət olaraq, xalq olaraq nəyə görə haqqımızı tələb eləmirik? Biz xalq olaraq nəyə görə haqqımızı tələb eləyənlərə də arxa durmuruq? Bizi nəyə görə necə aldadıblar, psikdiriblər siyasətdən? Bircə söz əzbərləmişik ki, siyasətə qarışmırıq. Siyasətə qarışmırsan, onun üçün aldığın maaş budur. Siyasətə qarışmırsan, ona görə 3 milyonun üzərində insanın işsizdir. Heç bir hökuməti də narahat eləmir. Heç bir nazir buna görə narahat deyil. Siyasətə qarışmırsan, ona görə də yaşlaşıb 65 yaşa çatanda da hətta pensiya vermirlər. Qocalıq müamiləti ilə bizi başdan eləyirlər. Siyasətə qarışmadığın üçün uşaq pulu almırsan. Siyasətə qarışmadığın üçün bu ölkənin sərvətlərindən sənə pay düşmür. Siyasətə qarışmadığın üçün hökumət bizləri xalq olaraq saymır. Bütün bunların hamısını deyərək, hər birinizə o müraciət etmək istəyirəm ki, heç olmasa 2023-cü il bizi dəyişsin. Siyasətə də qarışaq, taleyimizə də sahib çıxaq, sərvətlərimizə də sahib çıxaq, o sərvətlərdən haqqımızı da tələb eləyək. Hökumətin bizimlə belə acımasız, qəddar davranmasına da imkan verməyək.